Kişiler ve kadınlar ağrı signallarını farklı şekilde hiss ve kabul edirlər. Brain jurnalında dərc edilən yeni bir araştırmada ilk dəfə kişi ve kadın onurğa beyni nöronlarının ağrı signallarını farklı şekilde emal etdiyi sübut olunub. Tədqiqatda həm siçovulların, həm də ölümündən sonra bədənlərini elmə bağışlayan insanların onurğa beyni toxumalarından istifadə edilib. Tədqiqatçılar laboratoriyada onurğa beyni toxumasını tədqiq etməklə BDNF adlanan nöron böyümə faktorunun erkək siçovullarda onurğa beynində ağrı signallarının gücləndirilməsi mühüm rol oynadığını, dişi siçovullarda isə əhəmiyyətli rol oynamadığını göstərə bildilər. Dişi siçovullar sterilizasiya edildikdə hormonal əlaqəni göstərən fərq aradan qalxıb. Bununla da qadın və kişilər üçün ağrı müalicəsi fərqli aparılmalıdır. Yeni ağrı kəsici dərmanların hazırlanması zamanı ağrının bioloji səviyyədə necə emal edildiyini ətraflı təhlil etmək lazımdır deyə tədqiqatın müəllifi belə bildirib.